idman həyəcanını bizimlə yaşayın. Sport Time. Sport Time. 90 FM-də. Salam, hər vaxtınız xeyir olsun, hörmətli dinləyicilər. İctimai Radio Efirində Sport Time verilişində görüşürük sizinlə. Əziz idmançılar, bugün biz verilişimizdə Avrasiya Kombat Jiu-Jitsu Federasiyasının fəaliyyəti, iştirak etdiyi yarışlar, qazanılan nəticələr barədə danışacağıq. Müsahibimiz Avrasiya Kombat Jiu-Jitsu Federasiyasının prezidenti Aqil Acalovdur. Aqil müəllim, xoş gördük sizi. Xoş gördük. Aqil müəllim, ilk dəfədir ki, verilişimizin qonağı olursunuz. Onun üçün də istərdik ki, söhbətimizə respublikamızda Avrasiya Kombat Jiu-Jitsu Federasiyasının fəaliyyəti ilə başlayaq. İlk növbədə təşəkkür edirəm dəvətiniz üçün. Avrasiya Kombat Jiu-Jitsu Federasiyası adından da göründüyü kimi beynəlxalq bir qurumdur, beynəlxalq bir təşkilatdır. Yəni bunun fəaliyyət dairəsi nəinki Azərbaycanda, yəni bu federasiyanın tərkibinə daxil olan 20 ölkədən ibarətdir və bizim fəaliyyətimiz sırf Azərbaycanla kifayətlənmir. Yəni biz bir təşkilat olaraq, yəni beynəlxalq yarışlar, dünya çempionatları, Avropa, Asiya çempionatları keçirdirik. Uzun illər keçirilib və mən də yeni təyin olmuşam bu federasiyaya. Azərbaycanda da fəaliyyətə başlamışıq. Yəni bizim bu fəaliyyətimiz nədən ibarətdir. Biz dünyaca məşhur kombat jiu-jitsu ustalarını, məsələn, Belarusiyadan və İrandan instruktorları Azərbaycana dəvət etdik. Burada məşqçilər üçün seminarlar keçirildi. Ondan əlavə bu yaxınlarda Heydər Əliyev mərkəzindən birlikdə bizim seminarımız təşkil olundu. Kombat jiu-jitsu üzrə idman ustası Rəsul Məmmədovun başçılığı ilə, həm də eyni zamanda Rəsul Məmmədov bizim federasiyanın birinci vitse prezidentidir. Yəni onun başçılığı ilə masterclass keçirilmişdir və ondan da əlavə digər biz sosial layihələr də iştirak edirik. Özümüz sosial layihələri həyata keçirdirik. Bu səpkidədir ki, hələ ki bizim fəaliyyətimiz, amma qarşıda da ki, fəaliyyət planımız çox genişdir. Dünya çempionatı artıq biz dünya federasiyasına razılaşdırılmışıq. Azərbaycanda ilk dəfə olaraq kombat jiu-jitsu üzrə dünya çempionatı keçirilməyə gözlənilir və ondan da əlavə dünyaca məşhur jiu-jitsu, kombat jiu-jitsu, braziliyalı jiu-jitsu ustalarının Azərbaycana səfərləri gözlənilir və bu barədə artıq danışıq gedir və deyərdim ki, artıq razılaşmışıq. Sadəcə olaraq bu zaman məsələsi var ki, ona da aydınlıq gətirəndən sonra inşallah həmin idmançıları, idman xadimlərini Azərbaycana dəvət edəcəyik. Ondan da əlavə Milli Federasiya ilə də əməkdaşlıq edir və bu günə Azərbaycanda da kifayət qədər jiu-jitsu, kombat jiu-jitsu və digər jiu-jitsu növlərinin ustaları var ki, biz də bunlarla çalışırıq, beynəlxalq layihələr həyata keçirdək, bunu ezam eləyək xarici ölkələrə və orada bizim jiu-jitsu ustalarımız da ki, öz seminarlarını, masterclasslarını keçirsinlər. Bu fəaliyyətimizin, belə deyək də, bir qismidir. Xüsusilə bir şey də qeyd edim ki, yəni bu beynəlxalq təşkilat, yəni Avrasiya Kombat Jiu-Jitsu Federasiyası, burada idarə heyətində müxtəlif ölkələr təmsil olunur və mərkəzi ofisi Bakı şəhərində yerləşir. Avrasiya Kombat Jiu-Jitsu Federasiyası öz tərkibində hal-hazırda 20 ölkəni birləşdirir və 10 ölkə, belə deyək, baxışdadır bu dəqiqə, yəni onlar da bizim federasiyasının tərkibinə keçəcəklər. Bir şey də qeyd edeyim, biz dünyada bir çox federasiyalar var. Məsələn, Pan Amerika üzrə var, Afrika üzrə var, Okeaniya üzrə var, ondan sonra Avropa üzrə və Asiya üzrə, yəni kombat jiu-jitsu federasiyalarının, yəni təşkilatları var. Ümumilikdə götürəndə dünyanın 61 ölkəsində kombat jiu-jitsu döyüş sənəti təbliğ olunur və federasiya şəklində fəaliyyət göstərirlər. Elə onun da hardasa 20 ölkəsinin, belə deyək, Avrasiya Kombat Jiu-Jitsu Federasiyasının tərkibində olmağı və mərkəzinin də Azərbaycanda Bakı şəhərində yerləşməyi, bu düşünürəm çox müsbət və təqdirə layiq bir haldır. Təbii ki, bu Azərbaycanda yerləşməyi mərkəzin Azərbaycanın dünyada apardığı idman siyasəti, dünya idmanına və eyni zamanda da Azərbaycanda da idmanın inkişafına göstərilən qayğı və diqqətin nəticəsindədir ki, bu günləri dünya ölkələri və eyni zamanda bu cür nüfuzlu beynəlxalq təşkilatlar, yəni bizə etimad göstərib onun rəhbərliyini, məsələn, sırf Azərbaycana və bir azərbaycanlıya verir. Ağabey mənim, təmsil etdiyiniz federasiyanın populyarlığı respublikamızda hansı səviyyədədir? Ümumiyyətlə, jiu-jitsu özü bir neçə qola ayrılır. Məsələn, necə ki, karatenin müxtəlif qolları var. Əsas bu günləri deməli kombat jiu-jitsudur, ənənəvi və Braziliya jiu-jitsudur ki, bunlar da bir-birindən həm yarış qaydalarına görə fərqlənirlər, amma kombat jiu-jitsu daha çox fərqlənir. Bizdə jiu-jitsunun əlbəyağa döyüş versiyasıdır. Azərbaycanda da kifayət qədər, yəni populyar idman növüdür. Eyni zamanda dünyaca məşhur bir idman növüdür. Brand markadır belə deyək. Sadəcə olaraq bilirsiniz necədir? Son zamanlar hardasa biraz bu Azərbaycanda
təbliğat mexanizmi, yəni zəif olub. Yəni ola bilər ki, bəzi insanlarımız tanımırlar, amma biz bu dəqiqə hal-hazırda yəni çalışırıq ki, əldə olan nailiyyətləri, bu fəaliyyətləri Azərbaycanda tanıdaq. Çünki federasiya məndən öncə də çox yüksək səviyyədə işlər görürdülər, beynəlxalq yarışlar təşkil edirdilər. Yəni köklü bir federasiyadır. Bir şeyi də nəzərinizə çatdırım ki, bu günləri nəinki Azərbaycanda, yəni bunun Azərbaycanda populyarlığı nə ilə əlaqəlidir? Bu günləri dünyada və eyni zamanda Azərbaycanda güc strukturlarında, silahlı qüvvələrdə kamba jiu-jitsu məsələn döyüş sisteminə istifadə olunur çox geniş bir formada və bu günlər Azərbaycanda da ki, indi adlarına sadalamayacağam, əksər güc strukturları oranın əməkdaşları kamba jiu-jitsu üzrə məşğul olurlar və eyni zamanda da bizim öz yerli instruktorlarımız, məşqçilərimiz, yəni bu qurumlarda fəaliyyət göstərirlər və həmin qurumun əməkdaşlarına belə deyək, təlim məşqlər keçirlər. Biz beynəlxalq bir təşkilat olaraq bizim idmançılarımız olmur. Biz belə deyək, bir təşkilat olaraq səlahiyyətimiz nədən ibarətdir? Biz beynəlxalq yarışlar təşkil edirik. Yəni həm Azərbaycanda, eyni zamanda da dünyada yarışlardan da əlavə seminarlar təşkil edirik. İdmançılar Milli Federasiyanın tərkibində olurlar. Təbii ki, biz bu günləri Avrasiya Federasiyasının mərkəzinin Azərbaycanda yerləşir və eyni zamanda biz Milli Federasiyayla çox sıx əməkdaşlıq edirik. Milli Federasiyanın fəaliyyəti də çox qənaət bəxşdir. Yəni bizim kifayət qədər bu günləri dünya Avropa çempionlarımız var, dəfələrlə beynəlxalq turnirlərin qalibi olan idmançılarımız var. Ağır mən federasiyanız tərəfindən respublikamızda beynəlxalq səviyyəli yarışların keçirilməsi nəzərdə tutulubmu? İndi hal-hazırda Avrasiya Kamba Jiu-Jitsu Federasiyasının Azərbaycan nümayəndəliyinin təsis olunmasından məşğul olub. Bu dəqiqə sənədləşdirmə işləri gedir ki, sırf Azərbaycanda da fəaliyyətimiz olsun. Yəni Azərbaycanda var fəaliyyət, Milli Federasiyanın ənənəvi jiu-jitsunun, Braziliya jiu-jitsunun fəaliyyəti var, Kamba jiu-jitsunun da var, amma Milli Federasiyanın tərkibindədir. Amma biz istəyirik ayrıca bir qurum olaraq nümayəndəlik şəklində Azərbaycanda yaradaq və bu yaxınlarda da inşallah təsis olunmalıdır. Əsas bu dəqiqə məqsəd dünya çempionatını keçirtməkdir, çünki bu böyük bir idman yarışıdır, yəni məsuliyyətli idman yarışı. Əsas bu dəqiqə buna hazırlıq gedir. Ondan sonra təbii ki, biz planlaşdırırıq seminarlar təşkil eləyək, yendirəm. Xarici ölkələrdən idman mütəxəssislərini Azərbaycana dəvət edir. Yəni burada bilirsiniz, özümüzdə də təbii ki, kifayət qədər idman mütəxəssislərimiz var, amma burada əsasən eyni zamanda idmanın təbliğatından getmir söhbət. Biz ölkəmizi tanıtdırmaqdan yanayıq. Çünki bu günləri, məsələn, idarə heyətində olan ölkələrə mən şəxsən təşəkkürümü bildirirəm ki, etimadı bizə göstəriblər ki, yəni mərkəz Bakı şəhərində yerləşir və biz də bundan yaxşı mənada istifadə eləməyə çalışacağıq ki, Azərbaycanımızı tanıtdıraq. Hal-hazırda danışıqlar da gedir, məsələn, üçün digər Asiya çempionatı olsun, Avropa çempionatı olsun ki, biz çalışacağıq ki, bunu Bakı şəhərində keçirək. Təbii ki, bu bizdən asılı olan bir durum deyil. Burada bilirsiniz, əgər bir yarış keçirilirsə, ölkələr də səs vermə yolundan keçirilir təbii ki. Yəqin ki, əgər dünya çempionatını bizə həvalə ediblərsə, yəni etimad göstəriblərsə, düşünürəm ki, gələcəkdə də böyük bir beynəlxalq yarışlara Azərbaycan ev sahibliyi eləyəcək. Ən azından biz bu günləri ona çalışırıq öz fəaliyyətimizlə. Artıq verilişimizin sonuna yaxınlaşırıq. Sonda ürək sözlərinizi eşitmək istərdik. Bəlkə elə məsələlər oldu, biz ona toxunmadıq. Mən deyərdim ki, bu günləri çox sevindirici haldır, çox təqdirə layiq bir haldır ki, bu gün Azərbaycanda idman yüksək templə inkişaf eləyir və bunun da səbəbi təbii ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş və bu günləri onun layiqli davamçısı Ali Baş Komandan Cənab Prezident İlham Əliyev tərəfindən aparılan idman siyasətinin nəticəsi ki, bu günləri Azərbaycanda idman inkişaf eləyir və bu günləri Azərbaycanda belə deyək, idman sahəsində yenidən infrastruktur qurulub, ən yüksək səviyyədədir. Bu günlər Azərbaycanda istər məktəbə qədər təhsil müəssisələri olsun, istər məktəblərdə və ali təhsil ocaqlarında, ondan da əlavə olimpiya kompleksləri, məsələn idman kompleksləri istismara verilib. Yəni, hər bir şərait yaradılıb ki, bu günləri idman inkişaf eləsin. Həm Bakı şəhərində eyni zamanda da ki, Azərbaycanın demək olar ki, əksər regionlarında və bu günləri sadəcə olaraq idmana təkcə yanaşmaq
olmaq lazım deyil sağlam həyat tərzi kimi. Təbii ki, bu əsas faktordur, amma düşünürəm ki, hər bir insan bir vətənpərvər olmalıdır. Yəni, ən azından idmanla məşğul olursa, Azərbaycan bayrağını qaldırmağı, Azərbaycan himni səsləndirməyi düşünməlidir və buna görə də Azərbaycana bu günlər kifayət qədər şərait var və bundan da yaxşı mənada istifadə etməyi bacarmaq lazımdır. Və bu baxımdan da mən insanlarımızı əsasən də ki, yetişməkdə olan gənc nəsli, məsələn, idmana dəvət edirəm ki, idmanla məşğul olsunlar, sağlam həyat tərzi ilə məşğul olsunlar və ondan da əlavə bilirsiniz, biz bu günləri müharibə şəraitində olan bir ölkəyi və müharibə şəraitində olan bir ölkənin sağlam ruhda, fiziki güclü, milli məfkurəli gənclərinin yetişməsinə ehtiyac var. Bəli, bu günləri yetişir də, amma bu davamlı olmalıdır. Çünki bilirsiniz, bu günləri son hərbi paradda da ölkə başçısı çox gözəl qeyd edir ki, bu günləri Qarabağ problemi yekunlaşmayıb. Yəni, bu müharibənin sadəcə olaraq birinci hissəsi tamamlanıb. Yəni, hər an bizi müharibə gözləyə bilər ki, biz torpaqlarımızı geri qayıdaq. O baxımdan da ki, yəni, bizim bugünkü gənclərimiz və yetişməkdə olan gənclər ən azından fiziki cəhətdən çox sağlam olmalı, hazır olmalılar ki, hər an orduya gedib müharibəyə qoşulub torpaqlarımızı azad edəcəklər. Bu baxımdan da ki, yəni mən də sizə də təşəkkürümü bildirirəm ki, siz biz idmançılara belə bir efir məkanı tanıyırsınız, bizi dəvət edirsiniz, təbliğ edirsiniz. Yəni burada söhbət təkcə qurumdan getmir, şəxslərdən getmir, ümumiyyətlə idmanın və sağlam həyat tərzinin təbliğatından gedir. Bu günlər mən də sizə bir həm ictimai televiziya olaraq, həm ictimai radio olaraq təşəkkürümü bildirirəm ki, siz bizi hər daim diqqətdə saxlayırsınız. Aqil müəllim, təşəkkür edirik studiyamıza gəldiyiniz üçün. Qarşıdakı yarışlarda bütün idmançılara, eləcə də sizə fəaliyyətinizdə uğurlar arzulayırıq. Təşəkkür edirəm, mən də sizə uğurlar arzulayıram. Əziz dinləyicilər, bu həftəlik sizinlə sağollaşırıq. Bir daha xatırladım ki, biz verilişimizdə Avrasiya Kombat Jiu-Jitsu Federasiyasının fəaliyyəti, iştirak etdiyi yarışlar, qazanılan nəticələr barədə danışdıq. Müsahibimiz Avrasiya Kombat Jiu-Jitsu Federasiyasının prezidenti Aqil Acalov idi. Sağ olun, salamat qalın. İdman həyəcanını bizimlə yaşayın. Sport Time. Sport Time. 90 FM-də.